bu şekilde bakın. Başka vakit yakın ki fikir vermezdim ama 7 şehit vermiş Azerbaycan'ın 17 Noyabr'ına, yani şehitlerimizin defin edildiği güne bu ziyafet süresi arkasından bakmak yakın ki hem de bir liyakat meselesidir. Tekrar edirəm. Ziyafet məhz şehitlerimizin son menzile yola salınma gününe təsadüf edir. Ziyafetin ünvanı ise Emil Cəfərlinin İsveç'teki mənzilidir. Bu qara köynəli də elə Emil Cəfərlidir. AXCP üzvü. Hadisə cərəyan eləyir şəhidlərin dəfn olunduğu gün, saat. Niyə təkrar-təkrar deyirəm? Ona görə ki, burada ləyaqət məsələsi var. Yaşıl köynəli şəxs Azərbaycan Naminə Demokratiya Təşkilatının sədri Qənimət Zahidin müavini Elnur Sadiqlidir. Amma yəqin ki, nə Emil qara rəngi şəhidlərinə şərik olmaq, nə də Elnur yaşıl rəngli köynəyi İslam dininə hörmət naminə seçib. Yeri gəlmişkən, Elnur əslən Gəncə şəhərindəndir. 16 noyabrda şəhid olan Natiqin həmyerlisi. Çəhrayı köynəydəki məşhur isə İnqilabdır. İnqilab Kərimov, Əli Kərimlinin dost doğma əmisi oğlu. Fransada yaşayır. Fransada yaşayan Qədim Bəkirov da AXCP üzvüdür. Bir zamanlar mühafizəçi olub. Şəkildə ayaq üstə ortada dayanan oğlandı. Və onun qoltuğundakı isə Coşqun Salahzadə. O da AXCP üzvüdür. İsveçdə yaşayır. Əlbəttə, hər kəsin sevinmək, şadyanalıq etmək haqqı var. Amma yəqin ki, bunu xalq öz şəhidlərini son mənzilə yola salarkən etmək qəbahətdir. Həm də xüsusilə o şəxslərdən ötürü ki, onlar Azərbaycana xaricdən vətəni sevmək dərsi keçirlər güya. İnanmaq istərdik ki, ziyafətin 17 noyabra təsadüf etməsi elə təsadüfdür, amma yox, belə deyil. Məclis biraz sonra başqa bir şəraitdə davam edir. Belə, bu ucuz vətənpərvərliyin ifşasından sonra bir daha düşünmək olar.